Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bunu Sfera Az açıqlamasında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva deyib. Türkiyədəki hava şəraitini Azərbaycanda gözləmək lazımdırmı? Tağıyeva qeyd edib ki, bu cür intensivlikdə deyil, daha zəif formada artıq ayın 26-sından 27-sinə keçən gecədən başlayaraq, əvvəlcə Naxçıvanmırda, yəni Respublikanın qərb rayonlarından başlayaraq, hava şəraiti yağıntılı olacaq, qar yağacaq. Yanvarın 27-sində gün ərzində və 28-sinə keçən gecə Respublikanın ayrı-ayrı rayonlarında havanın yağıntılı keçməsi, suluq qar yağması gözlənir. Əsasən dağlıq və dağ ətəyi rayonlarda qar yağacaq və qarın bir qədər intensiv olması proqnozlaşdırılır. Lakin Türkiyədə baş verən proseslərlə müqayisədə bu daha yumşaq formada Azərbaycanda özünü göstərəcək.